Bismillahirrahmanirrahim. Assalamu alaikum. Hürmetli televizyon görüşler. Haftalık muhim haberler programımızı görüşmelerini kızgın karşılamız. Ben Abdullah Yalqın. Programımızda bu hafta içinde bulup ötken Şarkı Türkistan ve Dünya Kün Tertibi'yle alakadar en muhim haberlerini huzuruna sunumuz. Kıynamsı dıktanlar ekranımızı bulsun. Ülker şirketinin Şarkı Türkistan'daki vakalatçısı 18 yılı kamak cezasına hüküm kılındı. Şarkı Türkistan'da peçini perendik ve şakilat işlep çıkılıştaki en çok marka bulan İhlas'ın hocayını Sodiger Musa İmam 2018 yılından başlayıp hiç kanda habersiz tutup durulubatkan ceza lagırıda 18 yıllık kamak cezasına hüküm kılıngan. Uygur faaliyetçi Abdüveli Ayıp eylem kılgan haberge asaslanganda enisi Türkiye puhrası bulan İmam ailesi 2000 yıldan 2017 yılgıcı bulan aralıkta 17 yıldan buyan ülkenin Şarkı Türkistan'daki vakalatçılıkını kılgan. Ve İhlas markası bilen Şarkı Türkistan'da aldığın Katar'daki baylar deb atılgan. Musa İmam ve onun oğlu Muzaffer Musa'nın 2018 yılından başlayıp ceza lagırı kamaklık ikerliki uzun müddetli kamak cezasına May ayının otturdu hüküm kılınganlıkını. Musa İmam'nın 22 yaşlık oğlu Muzaffer Musa'nın 8 yıllık kamak cezasına hüküm kılınganlıkı aşkarlandı. Musa İmam başçılıkıdaki İhlas şirketinin Xitay ve Şarkı Türkistan'da 500'den artık tarımı var. Özünün şirketinden başka Xitay'daki kuruluş sahasında ticaret kıldığan Musa İmam'ın zavodu da yılda 5000 tonlu yemeklik paraşütü, 2500 tonlu peçine, 2000 tonlu şokolat, 1000 tonlu şeker ve 1000 tonlu peçini pranik işlep çıkarıldı. Ve bu zavodda mınlıgan kişi işleydi. 2000 yıldan 2017 yılgıcı bolgan aralıkta Ülker ve Evyap Katarlık Türkiye şirketlerinin Şarkı Türkistan'daki vakalatçısı bolgan İhlas yemeklik şirketi uzun yıl Xitay televizyonlarında Ülker mahsulatlarının ilanını tarqatkan. 2017 yılı Xitay'nın halal tamğısı bolgan mahsulatlarını setişini çekilişi bilen otturga çıkan kıyıncılık denken Ülker şirketinin Şarkı Türkistan'daki vakalatçılıkları toxtatılgan. Musa İmam'nın Amerika'da yaşaydıgan oğlu Mustafa Musa dadısı hakkında mındaq dedi. Bizning ailemiz Sodiger ailesi. Azaldan siyasi ahvallarga aralashish yoki ommaviy tartibga daxli taarruz qilish ishlariga aralashmagan har qanday bir jinoiy ishlar xotirasi yo'q. U bayonotini e'lon qilish jarayonida o'zining Washingtondagi Xitoy bosh elchixonasiga 2018 yildan boshlab xabarni ololmagan dadisi va soqchilar tomonidan elib ketilgan inisi haqida maktub yozganligini bayon qildi. Amerika mecburi emgeki çetişlik deniz mahsulatlarını çekilişi mümkün. Amerika avazının haberde bildirilişe Amerika Kengash Palata azası Xitay rikabet kanunu'nu tüzüş gürgüzüp Xitay'nın mecburi emgeki çetişlik deniz mahsulatlarını import kılışını çekilişini planlıgan. Haberde kayıt kılınışa Amerika Kengash Palata Maliye Komitetinin reisi Ron Wyden Amerika'nın yenilik yartış ve rikabet kanunu'nu tüzüş gürgüzüş süpitede deniz mahsulatları maddesini otturgu koyuşunu planlıgan bulup tüzdüş kürgüzüşte Saudi Ministerliği bilen Taşkışla Ministerliği'nin bultur eylan kılgan birleşme dokulatı asas kılıngan. Bu haqtı eylan kılıngan dokulatta Xitay belikçilik sahasıda mecburi emgeki seliştiki iğir cinayetçi de bekitilgen bulup, dünyanın her kaysi caylarda Xitay bayrağı esilgan Xitay iqdarçılıkıdaki belikçilik paraxotları doğrusudaki nurgun haberler tarqalgan. Kengash Palatasının bu haqtı mezkur kanun layısını maqullaşı da ümit bar iken. Ama Cumhuriyetler Partisi azaları tüzdüş ve tuluklaş doğrusunda nurgun taleplerini otturgu koygan bulup, bu münazırının keçikişini keltürüp çıkarışı mümkün iken. Mälum buluşça 2018 yılı Amerika Xitay'dan import kılgan deniz mahsulatlarının umumi sonması 3 milyard dolarga yıkılaşkan. Ama ötken yılı 1 milyard 600 milyon dolarga çüşüp kalgan. Bunundaki asaslıq sebep Prezident Trump yolu koygan koşumcu tamojunu becişken. Xitay Şarkı Türkistan'ı tıxımı qatta kontrol kılışı alaqadar yeni kararını elan kıldı. Atalmış Şinjan gizitinin 25. mayıdaki haberde Xitay dairelerinin Şarkı Türkistan'ı tıxımı qatta kontrol kılışı alaqadar yeni kararı elan kılıngan. Haberde körsülüşçe Atalmış Uyğur Abnum Rayonluq Siyasi Kengash 12. Nöbetli Komitete Daimi Komitetinin 16. Xıtımlıq yığını 19-20 may külleri Ürümçide ötküzülgen. Yığında yeni devirdeki partiyanın Şinjan'ı idar kılış tedbirlerini tuluq ve dəl cayda izcillaştırış, dikkatini ictimai muqumluq ve edebi emillik baş nişanıga merkezleştirış, Şinjan'ı medeniyet arqılıq uzuqlandırış kuruluşuğa küşküşüş tuğursudaki karar makullangan. Mezkur karara Xi Jinping'in ideyasını yeteş çıkılıp, atalmış muqumluq emillikini saklap kılış, xalakka Xitay medeniyetine, Xitay kimlikini ve kumristik ideyene tigidin sığdırış tekitlengenin sırt, Xitay rejimini yakından beri küçep teşvik kılıvatkan atalmış, Şinjan medeniyet arqılıq uzuqlandırış meselesi noktalıq tılgılıngan.
Xəbərdə etilişcə, qararda atalmış Şincanı mədəniyyət arqılıq uzuqlandırışdiki bir türküm noxtılı quruluşlar və türlərini qurub, bu siyasətinin iqtisadi asasını puxtlaş kereklikə. Bu fikirini cəmiyyətdiki hər sahəgə kən dairədə tarqıtıb, cəmiyyət asasını bərpa qılış kereklikə. Şunlarla bağlıq təşviqat vasitələrini qolunub, bu siyasətini küçəb təşviq qılış kereklikə təkidləngən. Şundaqla Amerika və Qərbkə qarata qaytırma hücumunu küçəytiş kereklikə qayd qılınğan. Küzət küçülərinin bildirişçə, atalmış Şincanı mədəniyyət arqılıq uzaqlandırış degen atalğının özülə eğri dərəcədə kəmsitiş xarakterge igə bulub, Xitaylar nəçə 10 yıllardan beri car silib kilibatqan Uyğurlar qalaq degen irqi kəmsitiş pikirinin pərdazlab atılışı ikən. Xitay dairələri yaxınki məzgillərdə əlaqədar təşviqat və quruluşlarını küçəytiyotqan məzkur assimilasiya siyasəti Xitayın Uyğurlarga Xitay mədəniyyəti və kommunistik ideyasını zorlab tınış qara niyyətinin uçuq aşkarı ifadəsi deyə qaralmaqda. Germaniya taratqolları Xitayın yalğan təşviqatının önümügə səl qarışqı bolmaydığanlığını bildirdi. Germaniya avazının xəbərdə bildirilişə, Xitayın Şərqi Türkistan məsələsindəki saxt təşviqatı qərb dövlətlərində ancaq çox təsir qozğalmağan bolsunmu, amma Afrika və Latin Amerikasında nəhayət ünümlük bolğan bolışı mümkün ikən. Xəbərdə qeyd qılınışçə, Germaniya televiziya kanalı bugünkü Germaniyanın xəbər torbəkidə 26 may rezil və küçülük təşviqat sərləfilik maqalə elan qılğan. Maqalədə göstərilişə, Xitayın Şərqi Türkistandakı basturu siyasətinə qarşı tənqidlər Dünyanın hər qaysı yerlərində kəng tarqalğan bolsunmu, biraq Xitay xalqara cəmiyyətinin Şərqi Türkistanı müstəqil təkşiriş tələbəgə yol qoymay kəlgən. Şunun bilən birgə toqulma sıllarını işləb tarqıtış, maqali elan qılış qatarlıq vasitlərini qollunub, Şərqi Türkistan haqqıdaki yalğan təşviqatlarını küçəytkən. Xitay yenə Germaniya parlamenti kişilik hüquq komiteti əzalarını öz içəgə alğan qərib siyasi yollarına məktub yollab, qəribnin Xitayının başqa millətlərə yürgüzvatqan siyasətigə qaratqan tənqidlərini qəti rət qıladığanlığını və bu tənqidlərinin hamısının yalğan ikənligini oturğa qoyğan. Maqalədə yana Xitayının kən köləmlik dini və mədəniyyət bastırışları haqqındakı dokulat və tədqiqatlara qarata Xitay axbarat vasitələrinin hikayə sözültüş usulunu qollunub, türlük hüccətlik filmlərini işləb tarqıtıyotqanlığı, bu arqalıq xalqara cəmiyyətini aldaşqa urunuyotqanlığı bildirilgən. Maqalədə Xitay təşviqatının əsaslıq məzmunlarının bir qismi mütəxəssislərinin nişanlıq strategiyalik oğrunlaşdırğanlığı Xitayın yalğan təşviqatlarının Afrika və Latin Amerikasındakı dövlətlərdə ünümünü görüşüşə başlığanlığı, Xitayın bu təşviqat uçurları qərb dövlətlərdə mə ünümünü görüşüşə mümkünlüyü, bulubmu Amerikaya bolğan işənci kəmçil suiqas nəzəriyyəsigə işindigan kişilərə qarata ünümlük rol oynayışı mümkünlüyü haqqında ağahlandırış oturğa qoyulğan. Xitay hakkerləri saxta səlahiyyət qollunub Uyğurlarını nişanlığan. Yıqında təkşürüş nöqtisi tətqiqatı namlıq Torbəkə tərəfindən elan qılınan dokulatda Xitay hakkerlərinin saxta BDT hüccətləri arqalıq Uyğurlarının alaqı üskünlərgə xətərlik virus ornatışqı urunğanlıqı oturğa qoyulğan. Dokulatda tilgə elinğan Tor hakkerlərinin kişilik hüquq təşkilatları namıda saxta Torbəkə qurub Uyğurlar köp ultraqlaşqan rayonlardakı kişilərini nişan qılğanlıqı Asaslıqı Uyğur cəmiyyətindəki kişilik hüquq məsələsigə alahidi qızıqıdığan və bu məsələlər üstüdə izlindiğan kişilərini nişan qılğanlıqı bildirilgən. Dokulat yana bulturdun bu yan davamlaşıbatqan toru hücumunun arqısıda kimnin barlıqı eniq bolmağan bolsunmu, dünyanın hər qaysı caylardakı Uyğur cəmiyyətlərinin bulubmu Şərqi Türkistan və Pakistandakı kişilərinin nişan qılınğanlıqı təkidlənən. Litvaniya Yevropa dövlətlərini Xitay həmkarlıq mexanizmindən çəkinib çıxışqa çağırdı. Tayvan Mərkəzi Xəbər Agentliyinin xəbərində bildirilmişə, Litvaniya Xitayının 17 plus 1 həmkarlıq mexanizmindən çəkinib çıxan olub, Yevropa İttifaqı dövlətlərini özünə ağışıqə çağırğan. Litvaniya 2012-ci ildən başlayıb 17 plus 1 həmkarlıq mexanizminin əzası olub gələn olub. Xəbərdə qeyd qılınmışçə, Litvaniya Taşqı İşlər Naziri Landis Bergis 22 may Xitay bilan Ötür və Şərqi Avropa dövlətləri ötürsidəki 17 plus 1 həmkarlıq mexanizmindən çəkinib çıxanlığını bildirgan. Onun qarışça, Yevropa İttifaqına əza bəzi dövlətlərini öz içəyə alğan bu mexanizm Xitayın Yevropa İttifaqını parçalaş məqsədi yol qoyulğan tədbirinin biri ikən. Yevropa İttifaqı parlamenti 20 may mutlaq köpsandaki parlament əzalarının qollab belət daşlışı bilən Yevropa Xitay məbləq siliş kilişimini toğlatqallıqını elan qılğan idi. Litvaniyanın bu hərəkəti bolsa Xitay bilən Yevropa İttifaqı otursudiki münasibətinin davamlıq naçarlışı vatqallıqının ən yığı işbadisi ikən. Litvaniya parlamenti yana 20 may qarar maqullab Xitayının Şərqi Türkistandaki Uyğur və başqa millətlərgə qaratqan basturuş qılmışlarını insaniyyətki qarşı cinayət və irqi qırğınçılıq dəb bekitkən.
Ondan başka yana Birleşken Devletler Teşkilatı'dan Xitay'nın Şarkı Türkistan'da tesis kılgan ceza lagerlerinin tekşürüşünü, şundaklı Avrupa İhtipakı İcraiye Komitesi'nin Avrupa Xitay münasibetiga qayt qarab çıkışını talep kılgan. Xitay bu qetim Germaniya xalqını aldashqa urindi. Xitay xalq torining 22 maydagi xabarida bildirilishicha, Xitay Sharqi Turkiston masalasida Germaniya xalqini aldash maqsadida atalmish Xinjiang yaxshi joy temasidan sinliq fikr almashtirish yig'ini ochgan bo'lib, yig'in Urumchi va Berlinda birli vaqtda o'tkazilgan. Xabarda qayd qilinishicha, bu qatimgi yig'inni atalmish Uyg'ur Abnum rayoni bilan Xitayning Germaniyadagi bosh elchixonasi birlikda uyushtirgan. Yig'inga Xitayning Germaniyada turishliq bosh elchisi Wu Kun, atalmish Uyg'ur Abnum rayonining amaldorlaridan Shu Xayrong, Tianwen, Jarullah Hisamiddin qatarliqlar qatnashgan. To'r yig'inida so'z qilgan Wu Kun Amerika va G'arbdagi Xitoyga qarshi kuchlar Xinjiangga aloqador yolg'on yovdaq so'z va soxta uchurlarni tarqitib, ko'pchilikni oldidi. Germaniyadagi har soha do'stlar va zotlarning Xinjiangga kelib, ekskursiya va ziyoratda bo'lishini qarshi olamiz deb bildirilgan. Yig'inda Jarullah Hisamiddin mo Xinjiangdagi har millat xalqni baxtli yashayotdi. Tashqi kuchlar Xinjiangni qalaymaqon qilishni maqsad qilyotdi deb bildirilgan. Xitay da'idlari to'r yig'inida yana Chimangul Samsaq, Yusufjon Yasinjon qatorliq Uyg'urlar shundaqla bir qism atalmish diniy zotlarni ham qatnashtirgan bo'lib, ular Xinjiangda irqiy qirg'inchilik, majburiy amgakka selish, majburiy tug'ut tizginlash, diniy e'tiqod erkinligini cheklash ahvoli yo'q deb yolg'on guvohlik berishga majburlangan. Kuzatuvchilar Xitoyning hozirgacha chet elda yashayotgan Uyg'urlarning oilam qayerda degan oddiy savollarga javob bera olmaganligini, oila a'zolarining sababsiz tutib ketilganligi yoki turma lagerlarda o'ldirilganligi haqidagi pokitlik guvohliklarga tushunchi berishning o'rniga Sharqi Turkiston xalqini yolg'on guvohlik berishga majburlab, xalqaro jamiyatni aldashga uringanligini, ammo Xitoyning Sharqi Turkistondagi jinoiy qilmishlarini yashirib qola olmaydiganligini bildirishmoqda. Istihbarat uchuri Xitoy virusiga aloqador yangi tafsilotlarni oshkor qildi. Valkochisi gazetining 23 maydagi xabarida qayd qilinishicha, Amerika istihbarat amaldorlari Wuhan virus tadqiqot o'rnining 3 tadqiqotchisining 2019 yili noyabrda ig'ir kasalligiga giriptar bo'lganligini oshkor qilgan. Mazkur istihbarat uchuri Tramp hukumatı vazifa o'tash mazgilining oxirida Tashqi ishlar ministrligi e'lon qilgan dokumentdan texamo tafsili bo'lib, Wuhan tajribaxonasidagi bir necha tadqiqotchining 2019 yili kuzda kasal bo'lib qolganligi, ularning kasallik alomatlari navbatdagi virus bilan yuqumlanish ahvoli va pasil xarakterli kasalliklar bilan birdek ekanligi. Mazkur tajribaxona virus va boshqa kasallik qo'zg'atuvchilarini tadqiq qiladigan markaz ekanligi bildirilgan. Ma'lum bo'lishicha, tajribaxona tadqiqotchilarining munosabatlik ahvollarini pishiq bildigan hozirgi va sobiq amaldorlar bu uchurlar asos qilingan dalil isbotlarga qarata o'xshamagan ko'zqarashlarini o'ttirib qo'ygan. Ularning birining oshkorlashicha, mazkur uchurni xalqaroliq hamkorlashuvchi ta'minlagan bo'lib, nihoyatda muhim ahamiyatga ega bo'lishi mumkin ekan. Shundaqdimi, mazkur uchur yanamo ilgirligan holda tekshirish va dalillashga muhtoj ekan. Xitoy tashqi ishlar ministrligi buningga norozilik bildirib, Amerikaning virusning tajribaxonadan tarqalganlik nazariyasini qaytadan o'tirg'a tashlaganligini bildirdi. Xitoy izchil holda virusning Wuhan tajribaxonasidan tarqalganligini inkor qilib kelgan bo'lsa-mu, ammo mazkur tadqiqot o'rnining xalqaroliq tekshiruvchilar va mutaxassislar bilan virus tadqiqotiga aloqador asli ma'lumotlar va tajriba xotirasini o'rtoqlashishni to'sib kelmoqda. Xitoylar sobiq prezident Trampdan zo'r miqdorda to'lam talab qildi. Sputnik xabar agentligining xabarida bildirilishicha, sobiq Amerika prezidenti Tramp vazifa o'tayotgan mazgilda xalqaroda tarqalayotgan virusni Xitoy virusi deb atag'anligi sababli ariz qilingan bo'lib, zo'r miqdorda to'lam talab qilingan. Trampni ariz qilguvchi Amerikadagi Xitoy fuqarolar huquqi birlashmasi bo'lib, Xitoy virusi Wuhan virusi degan so'zlarni qayta-qayta tilga olganligi sababli sobiq prezident Tramp ustidan to'kmat chaplash, ruhiy ziyonga uchurtish bilan ariz qilgan. Ariznomada Trampning bir taraflama qarshi amerikaliklarning osiyolik amerikaliklarga qaratilgan zo'ravonlik qilmishining ko'payishini keltirib chiqardi deyilgan. Ma'lum bo'lishicha, ular sotdan Trampning Amerikada yashaydigan har bir osiyolik amerika fuqarosiga 1 dollardan to'lam to'lishiga hukm qilishni talab qilgan bo'lib, umumiy talab qilingan to'lam jami 22 million 900 ming dollar ekan. Ma'lum bo'lishicha, Xitoy virusi 2019 yilning oxirida Xitoyning Wuhan shahridan tarqalib, tezlikda dunyoning har qaysi joylariga kengaygan. Bu sababli Amerikaning sobiq prezidenti Tramp virusni Xitoy virusi deb atash kerakligini bir necha qatim o'ttirib qo'ygan edi.
qarşı çıkıcılar bunun irkçılık işkenlikini bildirişken bozumu, bu karışını kolluğuşlar nurgulluğun keserliklerinin rayon namı bilen atılıp gelgenlikini, şunu bunun doğru atalığı işkenlikini tekitleşken. BBC Xitay Süni İdrak Teknikisi arqalıq Uyğurlarını kontrol kılmaqta dedi. BBC bugün Uyğurlarının qandaq nazarat kılınganlıqı haqqıda yeni xəbər elan kılgan bulup, Xitayning Şərqi Türkistan'da Uyğurlarga his duyğu analizga işiltidigan Süni İdrak ve Çıray Tunuş Teknikisi sınaq kılganlıqı körsüp ötülgen. Xəbərde etlişçe, kimlikini aşkarlaşına xalımıgan məlum bir yumşaq detal enjineri BBC'nin ziyaretini qobul kılıp, Xitay'dan Şərqi Türkistan'daki kişilerini qaysi tərəqide küstuvatqalıqını aşkarlıgan. O Şərqi Türkistan'daki saxçı orqallarga keyfiyat ve his duyğu pərəhlendiriş sistemisinin ornatılgalıqını bildirgen ve Uyğurlarının sürütünü körsüp durup, Xitay Uyğurlarını təcrübəxanadaki çaşqalarga oxşayış təcrübə neşanı süptüde işiltidu degen. O Şərqi Türkistan'daki saxçıxanlarga kamera ornatış haqqıda toxtılıp, biz keyfiyat siziş kamerasını küzütülgüçülerden 3 metr yaraqlıqta koyup, bu qarmaqda yalğan sözünü pərəhlendiriş texnikisiga oxşaydı. Ama o tıxımı ilgar texnika, keyfiyat analiz texnikisi işiltilgende, saxçıxanlarda işiltidigan tutup duruş orunduqlarını işiltidu ve orunduqda oltırganda kişinin putkolları bağlaqlıq buludu degen. İnjiner yana Süni İdrak sistemisinin çıra ipadesi ve tər tüşüşçülerdeki özgürlüklerini bayqiyalaydıgan ve tahlil kılalaydıgalıqını, neticige asasen grafik hasıl kılgalıqını ve grafikteki kızıl rayonlarının selbi yaki bir aram his tuyğunu eks etdirgalıqını, bu yumuşak detalının hatta işençilik delil ispatsızla bivasite hüküm kılışka işiltilgenlikini aşkarlıgan. Növette Xitay'nın London'daki baş elçihansı bu vaxtdaki suallarga cevap vermegen bolsumu, Şərqi Türkistan'daki bağlı milletlerinin siyasi, iqtisadi, ictimai hukuku ve dini erkeklikinin tuluq kapaletki ige kılıngallıqı haqqıdaki sözlerine tekrarlıgan. Colorado Üniversitesi'ki Darren Baylor bu vaxta söz kılıp, hazır Uyğurlarının hayati sağlık məlumat yaratıştın ibaret. Hemmeylen Yanfun'un çokum ilip yürüyüşke tigişlik nersi ikerlikini bilidu. Eğer Yanfun ilip yürümüşsünüz, kolga ilinsiz. Ular özünün küzütülvatqallıqını bilidu. Hergiz kıçıp kutlanmayımız deb his kılıdu degen. Köpünce sağlık məlumatlar Universal Birleşme Meşğulat Supusi deb atıldığan kompüter sistemisi de toplanan bulup, kişilik hukukunu küzütüş təşkilatı bu sisteminin gümallı hareketlerine bayqıqallıqını oturğa koygan. Xitay texnika şirketlerinin Xitay rejimi bilen yıqı münasibeti barlıqı əzəldin sir əməz bulup, bundan ilgiri Amerika'daki tədqiqat şirketi IPVM bu şirketlerinin Uyğurlarını bayqaş üçün məxsus lahiyelengen Çıray Tunuş Teknikisi tədqiq qilib çıqqanlıqı haqqıda ispat tapqanlıqını aşkarlıqan. Məsələn, Huawei ve Xitay Pəllər Akademisi 2018-ci ilə 7-ci ayda sunuğan patent iltimasıda Çıray Tunuş məhsulatlarının şəxslərinə milli alahidlikke asasən pərəhləndiriş iqtidarı barlıqa oturğa qoyulğan. Bu haqdiki BBC-nin ziyaretini qobul qılğan Jonas Xolio özünün bu haqdiki keçürmüşlərini təsvirləb, öydən çıxıb liftqa qadam qoysanız, kamera sizni küzütüşke başlaydı. Həmmə yerdə kamera var. Mən öydən çıxıb bir yerge barsam, taksi şirkəti sağlıq məlumatını hökumətke əvətidu. Andın mən bir qəhvəxanağa berib bir neçə dostum ilə görüşümən. O yerdəki dairələr qəhvəxanadakı kameralar arqılıq mənim ornumunu bilələydi. Bəzi dostlarım bilən görüşkəndənkin, hökumət dərhal mən bilən əlaqələşqan vaxtlarımı boldu. Onlar məni bu adamlar bilən görüşməsi kim haqqıda agahlandırdı degen. Məlum bilişçə növətdə dünyadakı təxminən 800 milyon küzütüş kamerasının yerimi Xitayğa yerləşqan. Biden Xitay virusunun mənbəsini təkşürüşkü buyruq düşürdü. Xitay virusunun mənbəsi haqqıdaki gümallar xalqaralıq axbarat vasitələrdə qaytadan qulqulu qılınıbatqan bir paytdə Amerika Prezidenti Joe Biden istihbarat orqanlarına virusunun kiliş mənbəsini təkşürüşünü tizildiş haqqıda buyruq düşürgən. BBC'nin bu haqqıdaki xəbərdi qayt qılınışa Aqsaray 26 may elan qılğan bayanatda Prezident Biden istihbarat orqanlarından virusunun kiliş mənbəsini təkşürüşünü küçəytib 90 gün içində bu haqqıda dokulat tapşırışını tələb qılğan. Xitay virusi 2019 yılının ahırda tüncü qetim Xitayının Wuhan şehirde tarqalgan bolup, hazırga kadar dünya miqyasıda 168 milyon adam yuqumlangan. Kem digende 3 milyon 500 min adam qaza qılgan. Virusinin kiliş mənbəsini tepiş bilen soğudu talaş tartışı Amerika Xitay münasibetinin naçarlaşışıdaki asaslıq amılığa aylangan. Virus tarqılışqı başlayan dəsləbki məzgirlerde Xitay dairleri bu virusdan Wuhan'daki deniz məhsulatları topsetiş bazırdın kəlgərlikini və hayvallardan insanlarga tarqıldıqallıqını bildirgen. Amma Amerika taratqıları yıqındı virusdan haqiqi mənbəsinin təcrübəxana işkərlikini ispatlaydıqan texamu köp dəlillərinin aşkarlanqallıqını xəbər qılgan. Xitay Taşqışla Ministerliqi bayanatçısı Cavlican bununla narazılıq bildirib,
Amerikanın virusun tecrübəxanadan tarqılıb getiş nəzəriyyəsini qayıt-qayıt təkidləgənlikini, əməliyyatda Amerika tecrübəxanalarının virus tarqatqanlığını bildirgən. Xitayning Amerikada turishliq bosh elchixonasi Biden buyruq e'lon qilgandan bu vaqtda ishbodi bildirib, agar yuqumning kelib chiqishini belgilash haqidagi ilmiy masala siyosiylashtirilsa, virusning manbasini tepish tasbulibli qolmay, balki yuqum avjelib, yuqumning oldini olishdagi xalqaro hamkorlik masalasida qiyinchilik yuz berishi mumkin degan. Bultur sobiq prezident Trump virusning Xitoy tajribaxonasidan tarqalganligi haqidagi fikrini o'tirg'i qo'ygan. O, Seyşembe New York vaqt kestige bildirgen sözü de, özünün bu vaqtki fikirinin aynı vaqtki küçülük tənqitki düşkelgellikini, hazır bolsa hemmeylendin onun sözün toğır dəb qaravatqallıqını bildirgen. Şərq Türkistan'daki səbiylər köz yaşları bilen güvahlıq bermekte. Xitayning yıqınqı yıllardaki caza lagiri ve irqi qırğınçılıq siyasi neticesinde Şərq Türkistan'daki nurğulluğan aileler parçalınıp veyran bolmaqta. Barlıq uçur alaqı imkaniyetlerden mahrum kalan Şərq Türkistan xalqı bolsa öz əhvalini sırtqı dünyaya bildirişke amansız kalmaqda. Bugün ictimai uçur vasıtları tarqalgan sırlarda bir kısım kiçik ballarının kısqı video arqılıq dadıdırğı bolgan sığınışlarını ifadeligenliki, ünsiz yaş tükü vatqallıqı görüstüligen bolup, yani dadam kaçan qaytıp keledo degen xatlarımı yizip koyulgan. İzgil tarqılı vatqan bu xil sırlar Şərq Türkistan'daki caza lagırları sebeplik nurğun ailinin veyran bolgallıqını körüstüp vermekte. Xitay Uyghur Sot Kollegiyesi'ye karşı hücumunu başladı. Tanrıtağ kesinin haberde bildirilişe Xitay dairleri 25. May maksus akbarat ilan kılış yığını çakırıp, Xitay'nın Şarkı Türkistan'da icra kılıvatkan irki kırgınçılık cinayetini tekşürüş üçün kurulgan Uyghur Sot Kollegiyesi'ye hücum kılgan. Angliyaning London şehirde kurulgan müstakil Uyghur Sot Kollegiyesi 4. iyundan 6. iyun geçe Xitay'nın Şarkı Türkistan'da icra kılıvatkan İrqi qırğınçılıq və insaniyyətə qarşı cinayətə haqqıda guvahlıq veriş və isbat anlaşığını ötküzüşünü qərar qılğan bulub, sot kollegiyası alaqadar xizmət tərtibi haqqıda bayanat elan qılğan idi. Xitay Şərq Türkistandakı cinayi qılmışlarını yuşurub bulalmayıvatqan bir paytda müstaqil sot kollegiyasının bu hərəkəti Xitayını qattıq bir aram qılğan. Atalmış Uyğur Abnum rayonu 25. may Beijingdə bu vaqtda axbarat elan qılışığını uyuşturub sot kollegiyasigə hücum qılğan. Xitay axbarat elan qilish yig'inida Uyg'ur sot kollegiyasini ayiblab, bu bir saxta sot. Xalqaro qonun tartibini iyg'ir darajada dafsanda qildi. Bu Xinjiangdagi 25 million har millat ommasiga qaratilgan iyg'ir ig'vogarchilik deb bildirilgan. Axbarat elan qilish yig'inida atalmish Uyg'ur Abnum rayonli xalq hukumatining axborot bayonotchisi Shugushang bilan Elijon Inoyat so'z qilib, Uyg'ur sot kollegiyasining dushman kuchlar tomonidan qurib chiqilganligini, guvohliklarning butunlay yolg'on ekanligini Dünya Uyghur Kurultayı Qatarlıq təşkilatlarının pul yığıb bərgəlikini dəvə qılğan. Aqbarat elan qılış yığınıda Xitay dairləri yana Şərq Türkistanın Xotan vilayətindən elib kilingən bir neçə kişini yalğan guvahlıq bərgüzgən. Şunaqla Şərq Türkistanda caza lagiri irqi qırğınçılıq məcburi əmgəkinin məvcud əməsliki nüpusunun üzlüksiz köpüyü vatqallıqı haqqıdaki sözlərini qayt təkrarlıqan. Amerika ve Avrupa İttifakı Xitay siyasetini maslaştırdığan yukarı derecelik yığın açtı. Amerika avazının haberde bildirilişçe Amerika ve Avrupa İttifakı Xitay siyaseti doğrusu da tüncü qetim yukarı derecelik sökbet ötküzgen bulup, Xitay'a karşı birleşme hareketler doğrusu da devamlıq kengişki vədi kılgan. Haberde qeyd kılınışça Amerika Muavin Taşkı İşlem Ministeri Wendy Sherman 26. May Beryusul'da Avrupa İttifakı Taşkı Hareket Bölümünün baş katibi Stefano Sandino bilen görüşken bulup, iki taraf yığın dinkin birleşme bayanat ilan kılgan. Bayanatta Amerika ve Avrupa İttifakı'nın Xitay bilen bulgan münasibetinin hemkarlık, rikabet ve tüzüm karakterlik tirkişiş qatarlıq amirlerini özü alğan köp katlamğa çetildiğanlığı. İki tarafın Xitay'a karata ortak endişesi varlığı, bunun içinde Xitay'ın Şarkı Türkistan ve Tibet'te devamlaştırılan kişilik hukuku dahili taarruz qilish qilmishi, Hong Kong avtonomiyasi ve demokratiyasının bozulishi, Xitay'ın sırtkı karata iqtisadi mecburlaş, yalgan uçurlarını tarqitish qilmishleri, rayon bexatarligi bo'libmi Janubiy dengizning bexatarlik meselesi qatarlıq muhim meselelerinin bar ekanligi bildirilgan. Undan başka iki taraf yana Tayvan'ın xalqaralıq teşkilatlarına katnışı, klimat özgürüşü, koralının kengiyip gitişinin aldığını eliş qatarlıq meselelerde Xitay bilen aktif alaqı ornatışını müzakir kılgan. Bildirilişçe iki taraf 15. iyun yukur derecelik başlıkları uçuruşu ötküzüşünü planlanan bulup, yukurda tilgi ilinğen meseleler doğrusu da Xitay'a karata birleşme hareketlerini devamlıq müzakir kılışkı koşulgan. Məlum buluşça, Amerika Sabıq Taşkı İşlam Ministeri Mike Pompeo bultur öktəbirde
Yevropa İttifakı'nın diplomatiya ve bihatırlık siyaseti yukur derecelik vekili Joseph Borrell bilen Xitay meselesi doğrusu söhbet ötküzüp, Amerika ve Yevropa'nın Xitay'ın hırsıga takabül turuş hareketini maslaştırış üçün söhbet mekanizmi ornatkan. Amerika Xitay'ın mecburi emgeki çetilgan belikçilik şirketinin mahsulatlarını import kılışını çekildi. Valkoçisi jurnalının haberde bildirilişçe, Amerika Xitay'ın mecburi emgeki çetişlik bir belikçilik şirketinin deniz mahsulatlarını import kılışını çekildi. Amerika Tamojni ve Çigra Koldaş İdaresi 28 May bayanat ilan kılıp, Xitay'ın Dalian Okyan belikçilik grubunun mahsulatlarını çekilip tutup kılış buyruğu çıkarganlığını ilan kılgan. Bildirilişçe, mezkur şirketin belikçilik paraxotlarda mecburi emgeki seliş kılmışı mevcut ikenliği ispatlanğan. Bu, Amerika'nın kişilik hukuk meselesi de Xitay bilen Türkişişinin en yeni misali iken. Amerika Tamojni ve Çigra Koldaş İdaresi'nin kanun icraiye mesulü Troy Miller bu aktı toxtulup, kanun icraiye xadimleri belikçilerine qaratılgan 11 xil mecburi emgekini ispatla berdiğan delillerini baykıgan. Ular belikçilerine cismani cahatı zoravallıq vasitisi işiltiş, qarız tuzuqı kuruş, şaqqını tutup geliş ve xorlaş qatarlıq muamillerde bolğan degen. Ma'lum bo'lishicha, Amerika hukumatining buyrug'i mazkur Xitoy shirkatiga tava 32 paroxotning hammasiga mos keldi ekan. Mas'ul xodimlarning bildirishicha, bu paroxotlar Xitoy, Hindoneziya va Senegal dengiz qirg'oqlariga yaqin joyda harakat qildigan bo'lib, ularning xodimlarining ko'pinchisi hindoneziyalik ekan. Navbatda mazkur shirkatning konserva, ermak hayvon yemaktiklari qatorliq mahsulotlarining Amerikaga kirishi cheklangan. İtalya parlamenti Xitay'ın Şarkı Türkistan'daki bastırışlarını ayıpladı. Zimistan doğrunun haberde bildirilişçe 26 May İtalya parlamenti Xitay'ın Şarkı Türkistan'daki sistemilik bastırış ve asimilasiya siyasetini ayıplaş hakkında karar makullagan. Parlament azalarının tuluk avaz bilen makullişi neticesi ilan kılınan kararda Şarkı Türkistan'da kişilik hukukunun iğir dâhli daruzga uçurganlıkı muayyelleştirilgen. Ve Xitay'ın Şarkı Türkistan'daki mecburi tuğmas kılış, dini erkinlikini bastırış, mecburi emgek, ceza lagırları ve halıgancı tutup duruş katırlık cinayetleri ayıplengen. İtalya parlamentinin kararı da Birleşken Devletler Teşkilatı Kişilik Hukukunu Kültüş Teşkilatı'nın ve başka halıqara müstakil teşkilatlarının Xitay rejiminin cinayetleri doğrusudaki delilleri tilgi edilgen. Ama bu kararda irqi qırgıncılık degen atalığı işiltilmegen. Qadirli ko'rmalarimiz, shuna qilib bu haftalik muhim xabarlar programimiz mushyarda oxirlashdi. Hafta oxiridagi damelishlarning ko'ngillik bo'lishiga tilaktashlik bildirish bilan atigi kundalik xabarlarimizni ko'rishguncha aman bo'lasizlar. Shuna qilib ekran orqasidagi barcha xizmatdoshlarimga ko'p-ko'p rahmat aytaman. Assalomu alaykum va rahmatulloh.